Şafii mezhebinin imamlarından olan El-İmam-ı Subki. İmam Subki Şafii mezhebinin imamlarından da özü Ehl-i Sünnədə çox möhtəbər tanınmış bir şəxsiyyətdir. Dikkat edin bu sözə. İmam Subki özünün Şifa-u Siqam kitabında, Siqam sözü suqum sözünün cəm formasıdır. Xəstəlik, dərd, bəla. Şifa-u Siqam, yəni dərdlərin şəfası, kitabın adını gönlə qoy, va. Dərdlərin şəfası, dərdlərin dərmanı kitabında Subki. Subki kimdir? Subkinin ləqəbi də budur. Təqiyyuddin Əl-İmam-ı Subki. Təqiyyuddin, dinin təqvalısı İmam Subki. Həmin bu Şifa-u Siqam kitabında səhifə 293-də deyir. Baxın, İmam Subki nə deyir? İləm bilginən. İləm ənnəhu yəcuzu. Bilginən ki, caizdir. Nəinki caizdir? Və yəxsunu. Gözəldir nə? Ət-təvəssül. Təvəssül eləmək. Vəl-istiqasə. Yalvarmaq. Vət-təşəffü. Şəfayətçi qərar vermək kimi. Bin-Nəbi sallallahu aleyhi və aleyhi və səlləm. Peyğəmbəri kimə? İlə Rabbihi subhanəhu və teala. Peyğəmbəri öz Rəbbi Allaha təvəssül eləyəndə şəfayətçi qərar vermək nəinki yəcuzu? Subki deyir ki, və yəhsunu. Nədir? Gözəldir. Dalına baxın. Və husnuhu. Bunun gözəl olmasının dəlilləri. Və husnuhu minəl umuril məlumə. Məlum olan işlərdəndir bunun gözəlliyi. Likulliz, kimin yanında məlumdur bu? Likulli zidinin. Hər bir din sahibinin yanında dini olanın. Görsünüz. Hər bir dini olanın yanında təvəssülün, Peyğəmbərə təvəssül eləməyin gözəlliyi nədir? Aydındır, məlumdur. Niyə? Çünki Əl-məruf min feylil ənbiya vəl-mürsəlin. Çünki biz təvəssülü Peyğəmbərlərin və mürsəllərin əməllərindən görürük hədislərdə. Biz görürük ki, Peyğəmbərlər təvəssül ediblər. Məsəl üçün, Adəm əleyhissalam keçən bəhsimizdə Həzrət Adəm əleyhissalamın Həzrəti Muhammed sallallahu aleyhi və aleyhə Peyğəmbərimizə təvəssül elədiyini görmədikmi biz? Özə hədisi Ömər ibn Xəttab gətirmişdi. Ya Rabbi bi haqqi Muhammed dedi Adəm əleyhissalam. Peyğəmbərlərin deyir əməllərində görürük. Kim deyir bunu? İmam Subki. Dəlilləri də var da biz bunu dedik keçən bəhsimizdə. Sonra kimin əməlidir bu? Və siyəri sələfi salihin. Bu sələfi salihin həyat tərzidir. Peyğəmbərə dünyasını dəyişəndən sonra təvəssül eləmək. Sələfi salihin həyat tərzidir. Bugün vahabilər özlərinə nə deyirlər? Sələfi salih. Siz sələfi salih deyirsiniz. Sələfi salih İmam Subkidir. Hansı ki Peyğəmbərə təvəssül eləməyə caiz bilir. Əgər siz sələfi salih olsaydınız, Subkinin sözünü qəbul edərdiniz. Sonra gör nə deyir? Vəsiyyəru sələfi salihin vəl-əvami minəl muslimin. Hətta müsəlmanlardan avam olan insanların tərzidir Peyğəmbərə təvəssül eləmək. Avamlar belə Peyğəmbərə təvəssül eləyiblər. Nəinki sələf salihin? وَلَمْ يُنْكِرْ أَحَدْ ذَٰلِكَ مِنْ أَحْلِ الْأَدْيَانِ مِنْ أَحْلِ الْأَدْيَانِ Çox qəribədir. Demədi, min əhli din. Ədiyan din sözünün nə idi? Cəmidir. وَلَمْ يُنْكِرْ أَحَدْ ذَٰلِكَ مِنْ أَحْلِ الْأَدْيَانِ Dinlər içərisində, ta dinlər, səmavi nə qədər din var? Dinlər içərisində dinlərin əhlilərindən bir nəfər də bunu inkar eləməyibdir. Təvəssülü. وَلَا سُمِعَ بِهِ ف۪ي زَمَنٍ مِنَ الْأَزْمَانِ Heç bir zamanda bunun inkar olduğu eşidilməyibdir. Dikkat edin, axıda indi burada bir dənə söz deyəcək. Heç bir zamanda bunun inkar olduğunu bir qulaq eşitməyibdir ki, dünyasını dəyişmiş Peyğəmbərə təvəssül eləmək olmaz. Hətta Cəə İbn-i Teymiyyə, İmam Subki, bax, əsas məsələ budur. Əziz izləyicilər, bax, burasına çox dikkat edin. Hətta Cəə İbn-i Teymiyyə, İmam Subki deyir ki, hətta İbn Teymiyyə gəldi, fətəkəlləmə fi zəlikə bi kəlamin. Gəldi bu barədə bir kəlam işlətməyə başladı ki, bir kəlamlar işlətdi ki, İbn Teymiyyə. Yəlbəsu fihi alə zuəfail əğmar. Əğmar yəni əcəmi, dinə bələd olmayan, dini bilməyən insan, zəif insanlar üçün başladı şübhət olma səhvəyə. Kim? İbn Teymiyyə. Baxın. Əhl-i sünnə alimi İmam Subki, Şafii məzhəbinin imamlarındandır. İmam Subki deyir ki, İbn-i Teymiyyə gəldi, başladı bu barədə cəmaata şək şübhə salmağa. Rədd eləyir İbn-i Teymiyyəni İmam Subki. Dalınla nə deyir, baxın. Əsas məsələ budur. Vəqtədə mə ləm yəsbik iləyhi fi sairil əsar. İbn-i Teymiyyədən qabaq bütün əsrlərdə
olmayan İbn Teymiyyədən qabaq heç bir alimin inkar eləmədiyi şeyi İbn Teymiyyə gəldi inkar eləməklə vaqtdədə bidət elədi. Bu günləri bizə bidət əhli deyirlər. Bidət əhli. Adlarını çəkmək istəmirəm. Otururlar ekran qarşısında iki nəfər danışırlar. Bidət əhli belə elədi, bidət əhli elədi. İmam Subki sizə bidət əhli deyir. Əhl-i sünnə alimi İmam Subki deyir ki, İbn Teymiyyə vaqtdədə bidət elədi. Hər gün cümə namazında deyilsə, və kullu bidə zalalə, və kullu zalalə finnar. Hər bir bidət azğınlıq, hər bir azğınlıq da cəhənnəm odudur. İmam Subki İbn Teymiyyənin bidət əhlini dedi. Deməli, İbn Teymiyyə bidət əhlidir və hər bir bidət cəhənnəmdir, İbn Teymiyyə cəhənnəmdir. İmam Subkinin sözüdür, Allah şahidi, əhl-i sünnə aliminin sözüdür. Yəni, bu sözə görə əgər kimsə bizə etiraz edib, narazılıq etsə, geçsin İmam Subkiyə narazılıq eləsin. Mən İmam Subkinin Şifa-u Siqam kitabından bunu oxudum sizə. İstəyirsiniz, gedin siz də baxın, səhifə 293. İmam Subki deyir ki, İbn Teymiyyə bidət əhlidir və batil əhlidir. Əhl-i sünnədən heç kim Peyğəmbərə təvəssülü inkar eləməmişdi. Ta ki, İbn Teymiyyə gələnə qədər.